Xoşgördü əzizim müəllimlər sizləri. Mən kurikulum təlimçisi Qarev Hikmət. Bugün sizlərlə şagird özünün qiymətləndirilməsi və yoldaş qiymətləndirilməsi haqqında qısa dərsimizin izahına başlayacağıq. Gəlin başlayaq da dərsimizdən. Nədən? Sinifdə qiymətləndirməni aparan yeganə insan müəllim deyildir. Çünki biz bildik ki, şagird yönümü sistemindən keçəndə müəllim deyil, sadəcə həm qarşılıqlı şəkildə qiymətləndirmə, yoldaş qiymətləndirilməsi, özünü qiymətləndirmə kimi qiymətləndirmələrdən apara bilərik. Yəni şagirdin özünün qiymətləndirilməsi öyrənmədə vacib məqamlardan biri hesab olunur. Çünki şagirdlər öyrənmə məqsədlərinə, təlim nəticələrinə o vaxt çata bilərlər ki, bu məqsədləri onlara daima çatmaq üçün nəyə ehtiyacları olduğunu başa düşürlər. Yəni özlərini qiymətləndirirlər. Şagird özünü qiymətləndirərkən bir tərəfdən də metakognitiv düşüncəni tətbiq edərək öz öyrənməsini ölçür. Biz metakognitiv düşüncə deyərkən avtomatik təfəkkür, tənqidi təfəkkür ağlımıza gəlir və taksonomiyanın dəyərləndirmək mərhələsi ağlımıza gəlir. Deməli, təlim məqsədlərinə çatmaq yolunda harada olduğunu yoxlayır. Digər tərəfdən isə öz üçün öyrənmə strategiyaları və onları necə tətbiq edəcəyi barədə düşünür. Biz strategiyanı harada keçmişdik? Əlbəttə ki, metakognitiv bilikdə ən açar məqamlardan birini nəzərimizə çatdırmış olduq. Əgər şagird metakognitiv bilikləri olsa da müəyyən bir təlim fəaliyyəti üçün özləri də üçündə daha əlverişli bir strateji müəyyənləşdirə bilər. Deməli, özünü qiymətləndirmədə şagird iki fəaliyyət həyata keçirir. Öz öyrənməsini ölçür və inkişafı üçün öyrənmə strategiyasını müəyyənləşdirir. Deməli, hansı fəaliyyətləri həyata keçirdi? İki fəaliyyət həyata keçirdi. Öz öyrənməsini ölçür və inkişafı üçün öyrənmədə strategiyanı müəyyənləşdirir. Özünü qiymətləndirmə zamanı şagirdlər özləri bir növ daxili dialoq halında olurlar. Burada vacib məsələ şagirdlərin daxili səslərinin formalaşdırılması, yəni özlərinin refleksiya etmələrini daim müəllimlər tərəfindən dəstəklənməsidir. Yadınızda saxlayın, deməli özünü qiymətləndirmədə nə var? Refleksiya var, metakognitiv bilik var, taksonomiyanın dəyərləndirmə mərhələsi var, təfəkkür olaraq tənqidi təfəkkür formalaşır. Bu cür dəstəklənmə sadə sualları, məsələn, mövzunu tam anladığını düşünürsəmi? Elədirsə, bu necə sübut edə bilərsən kimi getdikcə daha mürəkkəb. Məsələn, səncə hansı strategiyadan istifadə etsən, öyrənməni möhkəmləndirə bilərsən kimi suallar verilməsi həyata keçirilə bilər. Özünü qiymətləndirmə adətən yoxlama cədvəlləri vasitəsilə aparılır. Necə aparıla bilər? Yoxlama cədvəlləri vasitəsilə aparıla bilər. Bu yoxlama cədvəlləri ölçmənin daha da, yəni bilik bacarıqlarından asılı olaraq dəyişilə bilər. Məsələn, təsəvvür edək ki, müəllim qrup müzakirələrindəki fəaliyyətini necə dəyərləndirdiyini yoxlamaq istəyir. Bunun üçün şagirdlərə aşağıdakı yolla cədvəl təqdim edir. Elə şagirdin adını yazır, soyadını, tarix qeyd olunur və sonra fəaliyyətlər yazır. Məsələn, mövzudan kənara çıxmıram, səslərinə fikirləri analiz edirəm, səsli fikirləri hörmət edirəm kimi və s. kimi xüsusiyyətlər yaza bilir. Daha sonra 7-ci sinif tarix dərsində bölmə sonunda şagirdlərin verilən aşağıdakı özünün qiymətləndirmə cədvəlindən nümunə ola bilər. Yəni, bunlar nümunə kimi verilmişdir bizə. Özünü qiymətləndirmək kimi yoldaş qiymətləndirməsi də şagird yönümü qiymətləndirmənin əsas vasitələrindədir. Nədəndir? Şagird yönümünü qiymətləndirmənin əsas vasitələrindən biri nədir? Yoldaş qiymətləndirməsi, özünü qiymətləndirmə. Yoldaş qiymətləndirməsi şagirdin digər şagirdlərə rəy verməsidir. Məqsədi şagirdlərin öyrənmə prosesində bir-birinə kömək etməsidir. Məsələn, mən yanındakı qarşılıqlı qiymətləndirmə vasitəsilə həyata keçirirəm qiymətləndirməni. Bu cür qiymətləndirmənin əhəmiyyəti təlimdə ona görə böyükdür ki, öz fəaliyyət haqqında yoldaşından rəy alan şagird, həmin rəyi verən şagird də bu prosesdən bəhrələnir. Çünki rəy verəcək şagirdlər təlim standartlarını, meyarlarını başa düşüb mənimsəyirlər. Bu da onlara öz fəaliyyətlərində qiymətləndirməyə imkan verir. Bu baxımdan yoldaş qiymətləndirməsi də özünü qiymətləndirmə ilə bir-biri ilə yəni sıx bağlıdır. Yoldaş qiymətləndirilməsi üçün sinifdə güclü dəstəkləyici mühit olmalıdır. Nə olmalıdır? Dəstəkləyici mühit olmalıdır. Əsas məqamlardan biridir, altından xətt çəksəz daha yaxşı olar. Şagirdlər arasındakı bir-birinə inam, verilən rəylər arasındakı şagirdlər arası münasibətə xələl gətirməsin. Elə rəy verməlik ki, yəni şagirdlər arasındakı münasibət çoranmasın. Bu cür mədəni öyrənmə mühiti
Onlar sinifdə şagirdlər başa düşür ki, təkcə öz öyrənmələri üçün deyil, yoldaşlarının öyrənməsi üçün də məsuliyyət daşıyırlar və bu məsuliyyətin bir hissəsini hörmətə əsaslanan, konstruktiv və mühakimədən uzaq olan rəylər verməkdir. Yəni necə müsbət rəy verirsiniz, davadan uzaq olan rəy verirsiniz, məsəl üçün aramızdakı mübahisəyə gətirib çıxarmasın. Yoldaş qiymətləndirməsi xüsusilə olaraq layihə və qrup işlərində şagird fəaliyyətini qiymətləndirərkən böyük əhəmiyyət kəsb elədi. Harada böyük əhəmiyyət kəsb elədi? Layihə və qrup işlərində. Daha sonra, çünki bu cür işlərdə xüsusilə sinifdən kənar iş zamanı müəllim hər bir şagirdi müşahidə etmə imkanı olmur. Bu halda o şagirdlərin bir-birini qiymətləndirməsindən istifadə edə bilər. Rubrikdə qiymətləndirməyə misal ola bilər. Qeyd edilən kimi, məsələn, yoldaş qiymətləndirmək üçün rubrik nümunəsi təqdim olmuşdur. Qiymətləndirilən şagird yazırıq, sinifi tarixi qeyd olunur. Daha sonra meyyarlar qeyd olunur. Meyyarlar hansılardır? Qrup yığıncaqlarında vaxtında iştirak edirmi? Məsəl üçün, yoldaş qiymətləndirməci əlbəttə iştirak edirsə yazır razıyam, iştirak etmirsə yazır larzı deyiləm və bu kimi başqa xüsusiyyətlər. Adətən müəllimlər yoldaş qiymətləndirməsi zamanı şagirdlərin bir-birini obyektiv qiymətləndirəcəklərindən narahat olur. Yəni, müəllimlər düşünür ki, şagirdlər arasında dostluq münasibətlərinə xələl gətirməmək, yəni bir-birlərinin fəaliyyətini şişirdə, münasibətlərini elə də yaxşı olmayan digər yoldaşlarına qarşı haqsız dəyərləndirmə apara bilər. Belə şübhələrin qarşısını almaq üçün müəllim bu barədə şagirdə danışmalı, onlarla qiymətləndirmə bacarığını formalaşdırmalı, şagirdlərə aşağıdakı istiqamətə üzrə yoldaşının fəaliyyətini dəyərləndirməyə təklif edə bilir. Yəni, yoldaşının işində, fəaliyyətində, davranışında bəyəndiyin bir şeyi qeyd et. Yoldaş işində, fəaliyyətində, davranışında sənə maraqlı olan bir şey haqqında soruş və bu kimi xüsusiyyətlər. Bu cür qiymətləndirmə şagirdin yoldaşının diqqətlə müşahidə edib fikirlərini əsaslandırmağı tələb etdiyi üçün subyektivliyin qarşısını almaqda kömək edəcək. Daha sonra gələk nəyə? Biz iş üsullarına da keçmişdik, çıxış bileti, nədir çıxış bileti? Dərs bitməyinə təxminən 5 dəqiqə qalmış müəllim lövhəyə 1-2 refleksiya sualı yazır. Deməli, refleksiya həm nədə keçirilə bilər? Formativ qiymətləndirmənin ən mühüm xüsusiyyətlərindən biri çıxış biletində keçirilə bilər. Və şagirdlərə cavabları olan kiçik kağız parçaları təqdim elədik. Bu cür suallar dərsin müxtəlif aspektlərini, təlim nəticələrinin əldə olunmasını, öyrənmə prosesini, təlim fəaliyyətinin effektivliyini də əhatə edə bilər. Məsəl üçün, aşağıdakı suallar verə bilək. Bugün öyrəndiyin bir şeyi qeyd et, bugün öyrəndiyin real hadisələri necə ifadə edə bilərsə, məsəl üçün, boşluqlar buraxıb haqqında daha çox öyrənmək istəyirəm kimi, məsəl üçün, misallar yaza bilər. Şagird cavablarını kağızlara yazdıqdan sonra müəllim yığır. Həmin kağızları yığdı, təhlil elədi, müvafiq dəyişiklər elədi, çıxış biletinin qiymətləndirməsi baxımından əhəmiyyətini belə ümumiləşdirə bilərik. Şagirdlər öyrəndiklərinin refleksiya imkanı yaratdı, yeni informasiyanı, nə düşündüklərini imkanı yaratdı və başqa kimi xüsusiyyətlər. Gəldi indi rubriklərə və imtahana düşən ən çox suallardan biri hesab olunan nələrə, rubriklərə, biraz əzbərçilikdən ibarət olsa da sadəcə mənimsəmək də ən gözəl şərtlərdən biri hesab olunur. Gəlin indi baxaq, rubrik nədir? Rubriklər, qiymətləndirmə aparmaq üçün xüsusi meyyarları olan, bələdçi rolunu oynayan qiymətləndirmə cədvəli nəzərdə tutulur. Bax, fikir verin, xüsusi meyyarları olan, bələdçi rolunu oynayan qiymətləndirmə cədvəlidir. Rubriklərin əsas məqsədi şagird fəaliyyəti qiymətləndirməkdir. Nədir? Şagird fəaliyyətini qiymətləndirməkdir. Bu meyyarlar adətən şagird fəaliyyətinin keyfiyyətini səviyyələr üzrə tərtib edir. Gəlin baxaq, rubrikin 3 əsas hissədən olmasına. Birinci, meyyarlar. Nədir meyyarlar? Şagirddə nəyin qiymətləndiriləcəyini müəyyənləşdirir. Deməli, nəyin qiymətləndiriləcəyini müəyyənləşdirən nədir? Meyyarlar. Bu baxımdan dərsin məqsədinə uyğun olub, olmaması mütləqdir. Daha sonra keyfiyyət səviyyəsi. Burada meyyarları necə və hansı səviyyədə qiymətləndirəcəyini öz əksini tapır. Daha sonra meyyarlar müvafiq keyfiyyət səviyyələrinin təsviri. Hər bir səviyyənin meyyara uyğunluğunun təsviri əks olmuşdur. Elə bu cədvəldə də göründüyü kimi. Burada esse yazılması ilə bağlı rubrik, yəni analitik rubrik qeyd olmuşdur. Birinci nələr qeyd olunur? Məsəl üçün, elə buraxaq, məsəl üçün, qıraq sol künc tərəfdən qiymətləndirmə, yəni keyfiyyət səviyyəsini. Qeyri-kafi, kafi, yaxşı,
çox yaxşı kimi keyfiyyət səviyyələri göstərilmişdir. Lap başdan yuxarı istəsən meyyarar. Yəni quruluşudur, məzmunudur, qrammatikası qeyd olmuş, içərisində olan əsasən bunlar da nə adlanır? Meyyarar müvafiq keyfiyyət səviyyələrinin təsviri də misal ola bilər. Yəni bu haqda bu qədər. Daha sonra bu fəaliyyətə həm şagirdlərin bilik bacarıqlarını, həm də onların davranışları aiddir. Nə aiddir? Həm şagirdlərin bilik bacarığı, həm də şagirdlərin davranışları aiddir. Rubriklərdən təkcə müəllim qiymətləndirməsi deyil, şagirdin özünü qiymətləndirməsi, yoldaş qiymətləndirməsində də istifadə oluna bilər. Deməli, harada istifadə oluna bilər? Təkcə rubriklərdən müəllim qiymətləndirməsində deyil, şagirdin özünü qiymətləndirməsi, yoldaş qiymətləndirməsində də istifadə oluna bildi. Rubriklər qiymətləndirmənin üstünlüyü ondadır ki, müəllim vaxtına qənaət elədi. Şagirdlərə vaxtında lazım rəy verdi. O, həmçinin təlim prosesinə bərabərliyi, ədalətçi gətdi. Rubriklər qiymətləndirmə həm də şagirdlərə tənqidi düşüncə bacarıqlarını inkişaf elətirdi. Bayaq dediyimiz kimi, metakognitiv bilik varsa tənqidi düşüncə bacarıqları da olacaq. Çünki rubriklər qiymətləndirmə meyyarlarını şagirdlər öncədən təqdim etdiyi üçün şagirdlər öz fəaliyyətini bu meyyarlara müqayisə edə bilər. Təkrarlanan problemlər davamlı o inkişafı müşahidə edilə bilər. Layihə işini qiymətləndirərkən rubriklərin əhəmiyyəti xüsusi olaraq ön plana çəkilir. Gəlin baxaq nəyə? Rubriklər tərtib adına görə iki yerə aiddir. Analitik, holistik rubriklər. Gəlin birinci bunların haqqında məlumat verim sizə. Analitik adından göründüyü kimi analiz edirik. Yəni parçalayırıq. Hər bir rubrikin özünə məxsus xüsusiyyətini qeyd olunur. Holistik rubrik isə ümumi rubrik hesab olunur. Yəni, məsəl üçün, analitik rubrik bir fəaliyyəti bir meyyara görə ayrı-ayrı qiymətləndirdiyi, elə cədvəldən göründüyü kimi. Məsələn, keyfiyyət səviyyəsini qeyd elədik, meyyarları qeyd elədik. Yəni, burada bir yazılan hissədən həll etdiyi məsələ misalları nadir halda doğru edir. Bir qiymətdir, məsəl üçün, verilmiş rəzi məsələlə təxminən yarısını doğru əl edir ki, cavablar əsasını doğru riyazi məsələ həllində səhvlərə yor verir, verilmiş bütün riyazi məsələlər səhvsiz həll edir. Bu kimi keyfiyyət səviyyələrinə uyğun, yəni hər meyyarın özünün ayrı-ayrı xüsusiyyətləri qeyd olunub qiymətləndirə bilə bilərik. Bu, analitik rubrik adlandı. Daha sonra gəlin baxaq nəyə? Əməkdaşlıq bacarığının qiymətləndirilməsi üçün aşağıdakı nümunə kimi verilmiş analitik rubriklərini də istifadə edə bilərik. Baxın, burada cədvəldə də yoldaş qiymətləndirilməsi, belə deyim, əməkdaşlıq bacarığının qiymətləndirilməsi də qeyd olunub. Daha sonra gəlin baxaq nəyə? Məsələn, məsuldar işləmək, hörmət nümayiş etdirmək, kompromisiya girmək, məsələn, məsuliyyətin bölüşdürülməsi və s. kimi xüsusiyyətlər. Sinif fəaliyyətləri adətən analitik rubrik, yəni bir kriteriya ayrı-ayrılıqda baxmaq daha əlverişli sayılır. Çünki şagirdlər fəaliyyətin hansı aspektdə, hansı diqqət ayrılmalı olduqlarını öyrəndi, yəni hamısını ayrı-ayrılıqda qiymətləndirdi. Ona görə də ən mühümü analitik rubrik hesab olunur. Daha sonra holistik rubrik. Holistik rubrik nədir? Bütün meyyarları eyni anda tətbiq edərkən ümumi bir mühakimə əsasında qiymətləndirilir. Məsələn, təsəvvür edək ki, tarix dərsində intibah dövrü üçün təqdimat hazırlamaq tapşırılır. Müəllim şagirdlərə təqdimatla bağlı olan gözləntiləri holistik rubrik vasitəsilə çatdıra bilər. Bax, məsələn, cədvəldəki qeyd olunduğu kimi, yəni ümumi bir meyyar əsasında qiymətləndirdik. Qiymətləndirməni sol hissədən yazdıq, müəyyən keyfiyyət səviyyələrinə təsvir etdik. İntibah mədəniyyətinə aid bu olur ümumi rubrik. Bundan başqa, rubrikləri ümumi və tapşırıq əsaslanma xüsusiyyətinə görə də ayrı bildik. Deməli, hansı xüsusiyyətinə görə ayırdıq? Ümumi və tapşırıqa əsaslanma xüsusiyyətinə görə. Ümumi rubriklərin meyyarı ümumi olaraq müxtəlif növ tapşırıqlara aid edilə bilir. Əsasən, bu tapşırıqların öyrənmə məqsədləri eyni olur. Məsələn, esse yazmaq, riyazi məsələlərin həlli, qrup işlərində fəaliyyət, essenin mövzusundan asılı olmayaraq hazırladığınız rubrik üçün esselər üçün dəyişməz qalacaq. Ümumi rubriklərin üstünlüyü ondadır ki, onları təkrar etməyə, təkrar, yəni yazmağa ehtiyac olmur. Tapşırıq əsaslanan rubriklər isə adından göründüyü kimi müəyyən spesifik tapşırıqlar, fəaliyyətlər üçün istifadə edilə bilər. Tapşırıqların adından, məsəl üçün, tapşırıq dəyişə bilər. Yuxarıda qeyd etdiyimiz kimi birinci rubrik, yəni ümumidir, ikinci rubrik isə tapşırıq əsaslanan rubrik hesab olunurdu. Rubriklərdə əsasən
hazırlayarken birinci məsələ nədən ibarətdir? Rubikin qiymətləndirdiyi tapşırıq və fəaliyyət üçün meyarın müəyyənləşdirilməsidir. Nədir? Meyarın müəyyənləşdirilməsi. Yəni, müəllim şagirdi nəyi gözləyir, onlar haqqında nəyə diqqət yetirir. Rubriklərdə müəllimin nəyə diqqət yetirəcəyi meyar şəklində yazılır, təsvir olunur, şagirdlər üçün əldə etməli olduqları məqsədlərə çevrildi. Ona görə də meyarlar tapşırığın, şagirdin fəaliyyətinin ən vacib aspektlərindən biridir. Rubriklər meyarların seçilməsi üçün vacib bəzi meyarlar vardır. Məsələn, rubrik meyarlar tapşırığın özünün aspektləriylə bağlı deyil, təlim nəticələri ilə əlaqədardır. Bundan əlavə rubrik, meyar, izah, müşahidə olunan, məsəl üçün bilən bu cür meyarlar da ola bilər. Daha sonra gəlin baxaq nəyə? Əks əlaqənin qurulmasına effektiv rəy, formativ qiymətləndirmənin vacib məqamlarındandır. Biri də şagirdlərə verilən rəydir. İmtahana ən son düşən suallardan biri bu hesab olunur. Rəy necə olmalıdır? Gəlin baxaq necə? Əsasən əks əlaqə, yəni rəy, şagirdlər necə fəaliyyət göstərib? Şagirdlər daha yaxşı fəaliyyət göstərə bilər. Nəzərdə saxlayaq ki, formativ qiymətləndirmə öyrənmə prosesinin əsasını təşkil etməkdə şagirdi irəliyə aparan, qoyulmuş məqsədə çatmaqda ona kömək edən bir prosesdir. Yəni, bu prosesin uğurlu olmasını şərtləndirən əsas amil şagirdlərdə effektiv əks əlaqənin qurulması, yəni rəyin verilməsidir. Necə olmalıdır? Rəy verilməlidir. Əks əlaqə qurulmalıdır. Əks əlaqə məsləhət vermək, tərifləmək, qiymət verməkdən ibarət deyil. Nədən ibarət deyil? Əks əlaqə məsləhət vermək, tərifləmək, qiymət verməkdən ibarət deyil. Əks əlaqədə əsasən şagirdə məqsədə çatmaq üçün gördüyü işin gedişatı, etdiyi cəhdlər haqqında verilən məlumatdır. Başqa sözlə desək, rəy verməyə əks əlaqədə müəllimlə şagird, şagird və şagird arasında olan iki tərəfli informasiya mübadiləsidir. Nəinki şagirdlər ümumiyyətlə hər bir insanı yeni bilikdir, bacarıqdır, öyrənən zaman müxtəlif işlərin necə yerinə yetirildiyini, yəni nəyi düz elədi, nəyi səhv elədi almaq kimi xüsusiyyətləri vardır. Verilən rəyinə keçmişə deyil, yəni nəyi necə etməli olduğunu ehtiva edərək gələcəyə yönəlmək olmalıdır. Başqa sözlə desək, şagirdlər rəyin verilməsini onlara təksə, nəyi səhv etdiklərini bildirməkdən ibarət olmasın. Elə bir dialoqun qurulması burada şagirdin işə müzakirəsi ilə əsasən müsbət təsir göstərir. Nə ilə müsbət təsir göstərdi? İşə müzakirəsi ilə müsbət təsir göstərdi. Rəylər haqqında gəlin qısaca danışaq. Hansı rəylərdir? 4 cür rəy qeyd olundu. Keçmişə yönəlik rəy, gələcəyə yönəlik rəy, emosiyalara yönəlik və idraki fəaliyyətə yönəlik. Bunların açar momentlərini, yəni açar hissələrini deyim, sadəcə imtahanda bundan tapmaq olsun. Məsələn, elə birinci baxaq, keçmişə yönəlik rəy. Nədir keçmişə yönəlik rəy? Keçmişə yönəlik rəy dedikdə, burada keçmişə aid səhvləri göstərir. Ancaq düzəliş eləmir. Nəyi göstərdi? Ancaq səhvlərimizi göstərdi. Üzərində heç bir düzəliş aparmadı. Məsələn, elastiklik qüvvəsinə aid verilmiş tapşırıqların çoxunu səhv etmişik. Gərək diqqətlə işləyərdim. Bu nədir? Keçmişə yönəlik rəydir. Burada səhvlərimizi, xüsusiyyətlərini göstərmədi. Nələri göstərmədi? Necə səhv etmişik, harada səhv etmişik, necə düzəldə bilərik? Heç biri göstərmədi. Ona görə də nədir? Keçmişə yönəlik rəydir. Daha sonra gələcəyə yönəlik rəy. Elastiklik qüvvəsinə aid tapşırıqların dördünü düzəldə etmişsən. Bu yaxşıdır. Səhv etdiklərin üstünə diqqətlə istifadə etmək və yenidən həll et. Burada şagirdin səhvində göstərdik və onun aid olduğu yolu da düzəltdik. Göstərdik ki, bu yolla həll eləsən daha gözəl alınır. Nədir? Birincidə, yəni keçmişə yönəlik rəy göstərmədik, sadəcə səhvləri göstərdik. Harada səhv etdiyini göstərmədik. Gələcəyə yönəlik məsələn rəy isə bunu göstərdik. Daha sonra emosiyalara yönəlik. Deyək ki, afərin, sən çox ağlısan, ona görə də tapşırığı rahatlıqla həll elədin. Burada şəxsiyyəti tərifləyirik. Nə deyir? Onun şəxsiyyətini tərifləyirik. Daha sonra idraki fəaliyyətə yönəlmiş rəy. Nədir idraki fəaliyyətə yönəlmiş rəy? Özünü gördüyü işi tərifləmək. Yəni, əsasən burada nədir? İdrakımızı, yəni işimizi tərifləmək. Tapşırıq zamanı anlayışları düzgün təhlil etməyi yüksək
değerlendirirəm. Nədir onun işini təriflədi. Rəylər haqqında bu qədər məncə elə bir çətinlik yoxdur. Keçmişə yönəlik rəydə əsasən səhvlər qeyd olunur. Gələcəyə yönəlik rəydə səhvlər qeyd olunur və onun düzəlməsi uğrunda məsəl üçün yollar göstərilir. Emosional yönəlik onun şəxsiyyətinə yönəlik rəydir. İdraki fəaliyyət isə onun işinə, bacarığına yönəlmiş rəy hesab olunur. Bu haqda bu qədər. Daha sonra baxaq nəyə? Şəkildən göründüyü kimi müəllim şagird dialoqu zamanı verilən rəy şagirdin hazırki vəziyyətinə uyğundur və onun gələcək nailiyyətinə yönəlibdir. Rəyin məqsədi məhz şagirdi qoyulmuş hədəfə çatdırma olmalıdır. Rəy effektiv olunan xüsusiyyətləri bəzilərdir. Gəlin, indi rəyə baxmamışdan əvvəl cədvələrinə diqqət yetirək. Deməli, rəy şagirdin hazırki fəaliyyətidir, müəllim şagird dialoqudur, rəyin təsir məqsədi, rəydə gələcək nailiyyət. Daha sonra mümkün qədər spesifik olmalıdır. Necə olmalıdır? Mümkün qədər spesifik, yəni yığcam olmalıdır. Burada spesifik dedikdə, şagird haqqında informasiya ümumi olaraq deyil, dəqiq aspektləri vurğulayaraq çatdırmalıdır. Əsasən müəllimlər bir sıra hallarda şagirdə rəy bildirərkən fikirlərini ümumi şəkildə bildirir. Məsələn, əhsən yaxşı işləmsən, kimi rəylər konkret nəyi, məsəl üçün, fikri ifadə etməsə də bu doğru göstərir. Eyni ilə lazımi səviyyədə deyilsən formasında verilən rəy konkret olaraq, yəni nəyi düz etməyimizi, lazımi səviyyədə çatma olun, nəyi etməli olduğumuzu demədi. Buna görə də tədqiqatçılardan biri bildirir ki, şagirdlərə rəy verərkən onların doğru etdiyini, nəyin üzərində işləyib inkişaf etdirməli olduğunu ona dəqiq bildirmək lazımdır. Şagird hər hansı bir fəaliyyəti inkişafını qeyd edirsə, bu inkişafa çatmaq üçün nəyə əvvəlkindən fərqli şəkildə edəcəyini vurğulamamız üçün faydalı olar. Bundan əlavə sonuncu rəydə verdiyimiz kimi müddətdən bu vaxta qədər şagirddə hansı dəyişikləri və inkişafı olduğunu nəzərinizə çatdırmaq lazımdır. Bunlara diqqət etirsək, məncə spesifik rəy almış olacaq. Daha sonra mümkün qədər vaxtında rəy vermək. Müəllim şagirdə müşahidə etdiyi çatdırmalı olduğu bir məsələni günlər və aylar sonra məhz deyil, vaxtında bildirməlidir. Düzdür. Yəni, heç də həmişə gördüyümüz üçün dəqiqə və çatdığımızı mümkün qədər olmaya bilər. Məsəl üçün, bugün yemək pişirmişik, yeməyə 2 gün sonra deyirlər ki, hə, sənin o günkü yeməyin yaxşı idi. Burada necə ola bilər? Yəni, bizə də yerində, belə deyək, mümkün qədər vaxtında rəyi düzgün versək, bizim də işimizi həvəsləndirərik. Daha sonra şagird nailiyyətinin təlim məqsədləri baxımından dəyərləndirməsi. Şagirdə verilən rəy onlarda əldə etmək üçün istədiyi, yəni xüsusi bir nailiyyət barəsində daha effektiv xarakteri alır. Bu rəy şagirdlərə son məqsədə çatmaq üçün nə etməli olduğunu aydın şəkildə bildirdik. Başqa sözlə desək, verilən rəy şagirdə qoyulmuş məqsədə aparılmalıdır. Daha sonra şagirdlərə rəy həssaslıqla çatdırılmalıdır. Yəni, normada olmalıdır. Bizim dediklərimiz normada olmalıdır. Yəni, nə ciddi nəzarət olmalıdır, nə də şagirdin müqayisəsi olmalıdır. Bir-birinə müqayisəsi olmalıdır, nə də ciddi nəzarət olmalıdır kimi xüsusiyyətlər. Mən bunlara diqqət yetirməliyik. Ən əsar məqamlardan biri odur. Yəni, rəylərdən, bəzi ifadələrdən istifadə etmək olar. Tapşırıqlar üzərində yorulmadan çalışmamızdan xoşum gəlir. Mən görürəm ki, tapşırığın həllində bu üsuldan istifadə etmişəm. Məsələn, mənə maraqlıdır bu məqamda hansı üsuldan istifadə etmişəm, bunun səbəbi nədir, bu kimi xüsusiyyətlər. Beləliklə, yəni, hər bir müəllim şagirdə müsbət dəstəkləyəcək konstruktiv, yəni həmin şagirdə nəzərə alaraq rəy verməlidir. Rəy yalnız müəllim tərəfindən verilmir. Şagirdlər özləri də bir-birinə rəy verə bilir. Bunun üçün də konstruktiv, yəni bir-birinin inkişafına yönəlmiş, emosional cəhətdən həssas, çox müsbət tərəflərinə köçlənmiş rəy verməyi bacarmalıdırlar. Rəy vermə elə bir həyatı bacarıqdır ki, bunu hər bir şəxs gündəlik həyatında istifadə edir. Xüsusən də valideynlərin bu prosesi ehtiyatlı olmaları lazımdır. Günümüzdə öz övladlarını başqa sözlə, başqa uşaqlarla davamlı olaraq müqayisə edərək, onlar haqqında həyat baxışlarının psixologiyasını zərləyən, məsəl üçün, valideyn sayı azlıq təşkil eləmir. Daha sonra gəlin nəyə? Gəlin baxaq, başdan bir daha təşkil edək, nədir özünü qiymətləndirmə? Mən özümü qiymətləndirmə edərək müxtəlif strategiyalardan istifadə etdim. Metakognitiv biliyə kökləndi. Metakognitiv bilik dedikdə avtomatik taksonomiyanı dəyərləndirmək mərhələsi və təfəkkür olaraq
tənqidi təfəkkürü götürmüş hesab olunuruq. Burada əsasən refleksiya əsas rol oynadı. Deməli, sinifdə qiymətləndirmə aparan yeganə insan təkcə müəllim deyil. Şagirdlər özləri də bir-biri qiymətləndirmə apara bilərlər. Daha sonra dedik ki, özünü qiymətləndirmə də yoldaş qiymətləndirməsi, şagird yönümü qiymətləndirmə növləri kimi istifadə oluna bilər. Onlara nə verilməlidir? Dəstəkləyici mühit verilməlidir. Nə verilməliydi? Dəstəkləyici mühit verilməlidir. Əsasən, şagird fəaliyyətini qiymətləndirərkən böyük əhəmiyyət daşıyır nə? Yoldaş qiymətləndirməsi. Necə aparılarkən? Ən çox layihələrdə, qrup işlərində aparılarkən. Daha sonra biz çıxış bileti keçdik. Çıxış biletini dərsin belə deyək, son 5 dəqiqəsində qalmış suallar payladıq şagirdlərə. Refleksiya üsulunda burada apardıq. Məsəl üçün bir neçə sual ünvanladıq. Burada qeyri-formal ölçmək üçün də istifadə eləyə bilərik. Daha sonra rubriklər. Rubriklər nələr oldu? Rubriklər əsasən qiymətləndirmə aparmaq üçün xüsusi meyarlar olan bələdçi rolunu oynayan qiymətləndirmə cədvəli tutduq. Yəni, şagird fəaliyyətini qiymətləndirməkdir əsas məqsəd. Nədir? Əsas məqsəd şagird fəaliyyətini qiymətləndirməkdir. Bu meyarlar adətən şagird fəaliyyətinin keyfiyyətliyini səviyyələr üzrə təsvir edir. 3 dənə xüsusiyyət oldu. Meyar, keyfiyyət səviyyəsi və meyarlara müvafiq keyfiyyət səviyyələri oldur. Belə başda meyar yazdıq elə cədvəldə qeyd olunduğu kimi. Daha sonra nədən bəhs edəcəyik? Əsasən rubriklər tərtibatına görə iki növə ayrıldı. Analitik və holistik rubriklər. Analitik rubriklər dedikdə analiz elədik, yəni bunu parçaladıq, ayrı-ayrıq da öz xüsusiyyətlərini yazdıq, yəni qiymətləndirdik. Holistik isə ümumi rubriklər hesab olundu. Daha sonra keçdik biz nəyə? Əsasən təlim nəticələrində rubrikləri dedik, ondan sonra əks əlaqə, effektiv rəy belə deyim, verilməsi. Rəy dedik ki, bir neçə yeri bölündü, keçmişə yönəlik rəydir, gələcəyədir, emosionalardır, idraki fəaliyyətdir. Keçmişə yönəlik rəydə nədir ancaq səhvlərimizi vurğuladıq, gələcəyə yönəlmiş rəydə səhvlərimizi vurğuladıq, onun üzərində məsəl üçün işlənmə yollarını göstərdik. Emosionala yönəlmiş şəxsiyyəti tərifləyirik, idraki fəaliyyətə yönəlmiş isə özümüzün gördüyü işi tərifləmiş hesab olduq. Bəzi, belə deyək ki, rəy effektiv edən xüsusiyyətləri biri də nədir? Mümkün qədər spesifik olmalı, yəni yığcam olmalı, belə deyim, nəzərdə tutduq. Mümkün qədər vaxtında rəy verməkdir, şagird nailiyyətlərini, təlim məqsədlərini dəyərləndirməkdir. Rəyi şagirdlərə həssaslıqla çatdırmaqdır. Bu kimi xüsusiyyətlər nədir? Deməli, rəyi effektiv edən xüsusiyyətlər hesab olundu. Bugünkü dərsimiz haqqında bu qədər məncə elə çox çətin dərs deyil. Sadəcə biraz dərindən oxusaq, daha da yüksək nəticə əldə edə bilərik. Bizi izlədiyiniz üçün təşəkkür edirəm, əziz müdavimlər.